Anlamlı danışmaq olmaz. Bir dənə yenə telefon xəttimizdə dostumuz var, ona da söz verək. Buyurun Tural bəy. Əvvəla ATV19 Atatürk ocaqlara bu gün Türk dünyasında, Türkiyə Cumhuriyyətinin tarixində çox faciə bir gündür. Bilirsiniz ki, düz 23 il əvvəl 12 Eylül hadisəsi olub. Bilirsiniz ki, 12 Eylüldə əslində Cumhuriyyət, Milliyyət, Tərcüman, bütün qəzetlər demək olar ki, fəaliyyətini dayandırmışdı və həmin dövrdə hətta bir çox yazırlar sindikası da həbs olunmuşdu. Yəni, amma biz bugün görürük ki, Türkiyə Avropaya inteqrasiya xəttini yürüdü. Yəni, bu çevrişə baxmayaraq Türk xalqı yenə də dirəndi, yenə də o demokratiyasını qura bildi. Mənə bir sualım olacaqdı. Versal sülh müqaviləsinə görə Zəngəzur və digər ərazilər tanınmışdır Azərbaycan Xalq Cümhuriyyəti. Mən o xəritəni hətta Yalnızca partiyasının dəstəkçilərinə, o bir təqiq eləmişləri, güya ki, Ermənistana ərazisinə girməyi işğal kimlərdir və onu başlayıcılar vətən xainə tanı belə bir həştək eləmişdir. Dedim, bunu eləməkdənsə, biz bu sənədi göndərək Fransaya, Amerikaya, həmin dövrdə o Azərbaycan ordusu Zəngəzura girəndə, biz bunu deklarə edə bilərdik. Hətta onun kadrları mən paylaşmışdım, mənim üzərimə gəldilər ki, paylaşmaq şeydir də, bizim beynəlxalq imicimizə zərər var bilər. Sualım budur ki, yeri gələndə bunlar Cumhuriyyət varisindən danışırlar. Niyə görə bu Versal sülh müqaviləsində təsdiqlənən əraziləri bu günə qədər BMT-yə çatdırmamışlar? Axı biz xalq cümhuriyyətinin varisi isə, o ərazinin varisi isə niyə bunu təqdim eləməmişik? O sualım buyur. Təşəkkür edirəm bəy.